Mən bir neçə dəfə demişəm ki, biz Ermənistanla sülh müqaviləsi imzalamağa hazırıq. Yəni, bu işlərin başlanmasına hazırıq. Ancaq Ermənistan tərəfindən rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat budur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm ki, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər bıraxıb, hərbi cinayətlər törədib. Bu, növbəti böyük səhv ola bilər. Bu fikirləri Prezident İlham Əliyev Bakının Binəqədi rayonunun Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimindəki çıxış zamanı deyil. Stat. Bizim bu təklifimiz real vəziyyətə əsaslanır. Biz hesab edirik ki, məsələ həll olunur. Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Bir-birimizin ərazi bütövlüyü, sərhədlərin tanınması olmalıdır. Delimitasiya işlərinə start verilməlidir. Onu da bildirməliyəm ki, delimitasiya işləri ilə bağlı indi beynəlxalq təşkilatlarda müsbət reaksiya verirlər. Əgər Ermənistan bunu etmək istəmirsə, özü bilər. Ancaq yaxşı fikirləşsində. Sonra gec ola bilər. Necə ki, vaxtı ilə əgər öz xoşları ilə bizim torpaqlarımızdan çıxsaydılar, bu qədər rəzil duruma düşməzdilər. Bizim bu təklifimiz qalib ölkənin təklifidir, güclü tərəfin təklifidir, müzəffər xalqın təklifidir. Əgər buna Ermənistanda mənfi reaksiya varsa, bunu da özləri bilərlər. Amma yenə də deyirəm, yenə də peşman olacaqlar. Biz isə bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Biz bütün quruculuq işlərimizlə bağlı planları sistemli şəkildə həyata keçiririk və artıq quruculuq işlərinə start veririk. Biz dediyim kimi, Qarabağ və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. İnsanlar ora qayıdacaq. Öz dədə-baba torpaqlarında rahat yaşayacaqlar, deyə dövlət başçısı bildirir. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, mən oradan-buradan eşidirəm ki, yenə də başlayıblar ki, məsələ öz həllini tapmalıdır. Bu münaqişə həll olunmayıb, çox yanlış və təhlükəli yoldadırlar. Əgər həll olunmayıbsa, onda qoy bizə izahat versinlər necə həll olunmalıdır. Biz hesab edirik ki, bu həll olunur. Artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq.